Nəsi yerinə yetirilir, içeri yazma verildi, toxunuş edə bilən olmadı. Gözəl şansı əldən verdik. Peykan Temi hücum edən tərəfdir, təhlükəli gəlir, asma verdi. Oy oy oy, təhlükəli bir an idi. Qapımız qarşısında yaşandı. Tiktarı ne gözəl gördü, tiktarı. Tiktarı sürətlə irəliləyir. Təhbətə tiktarı nəzəri vəzvələ. Çox gözəl. Baxırıq təkrardan tiktarı. Qapçıyla təhbətəkə qaldı və hakim fitini səsləndirdi. Cərmə zərbəsi yerinə yetiriləcək. Zərbə verdirildi Məhəmməd Rıza Əkbəri. Gözəl oynadı. Zərmə meydançasına girdi. İrəllədi yenidən zərbəsi. İstənilən kimi alınmadı. Peykan Temi topladı. Ötürməsini verir cəymə meydançasına, müdafiəçilərimizi geridə qoydu. Zərbəsi Məhəmməd Rıza Əkbəri yenidən timimizi qurtarmağı bacardı. Tiktari topladı, ötürməsini verir. Kobud bir səhv, Peykan Temi topu ələ keçirdi. Zərbə İbrahimidən Məhəmməd Rıza Əkbəri ayıq sayıq oynayır qapısı. Peykan Temi topladı, irəliyə baxdı. Ötürməsini verdi İbrahim'ye doğru. İbrahim'i topu gerisini ötürdü zərbə və əfsuslar. Artıq hesab bərabərləşdi 1-1. Məhəmməd Əmin hesabı bərabərləşdirən oyuncu, Peykan Timinin oyuncusu hesabı bərabərləşdi. Təkrardan da baxırıq. İbrahim'i son anda topu meydanında saxlamağı bacarır. Gerisinə mərkəzə ötürmə verdi və topla irəliləyirik. Məhəmməd Abbaszadəyə doğru ötürmə. Abbaszadə topladı. Abbaszadənin zərbə idi. Yoxsa yox. İstənilən kimi alınmadı. Başlayan tərəfi topu oyuna daxil edildi. Başla toxunuş. Son anda qapçı kimi topu oyuna daxil edəcək. Akrobatik hərəkətlə topu oyuna daxil edir. Toxunuş. Əks tərəfə, əks küncə gedir. Hakim isə artıq final fitini səsləndirir. Oyun 1-1 hesabı ilə bitir və timlər hesabı, daha doğrusu xalları bərabərə bölmüş olurlar və Traktor timimiz artıq